Hər birinizə salamlar, növbəti Shopify təlimində xoş gəldik. HP-ni paylaşıldıqdan sonra gördüm ki, çoxlu suallar və problemlər ortaya çıxır, amma narahat olmayın, hər birini birlikdə həll eləmiş olacağıq. İlk növbədə onu demək istəyirəm ki, təlim daxilində bizim edəcəyimiz şey məntiqən belə olmalıdır ki, əvvəlcə vaxt aparan şeyləri həyata keçirmək lazımdır, daha sonra həmin o vaxt aparan şeylər vaxt apardığı müddətcə də digər bütün problemləri həll eləmək lazımdır. Yəni, o nəzərdə tuturam ki, sizin hal-hazırda görməyə tələsdiyiniz məhsul araşdırması, mağaza açma, mağaza dizaynı və s. kimi şeylər təxminən 1-2 gün, maksimum 3 gün çəkən proseslərdir. Amma şirkət qurma, ödəmə sistemlərini bağlama, orada çıxan problemləri həll eləmə və yaxud digər məsələlər qeyd etdiyim kimi 1 həftə və hətta bəzən ondan daha çox vaxt aparan məsələlərdir. Bu bölümdə də məhz onu eləmiş olacağıq. Yəni, bizə sonrakı bölümlərdə lazım olacaq hesabları əvvəlcədən qurmuş olacağıq ki, sonra məhsul araşdırmağa keçəndə və yaxud reklam verməyə keçəndə problemlərlə qarşılaşmayaq. Deməli, burada edəcəyimiz şey ondan ibarət ki, birincisi, əgər sizin şirkətiniz və yaxud ödəmə sistemləriniz hazır deyilsə, onları qurmağa başlayın və yaxud start verimi proseslərə. İkincisi də, biz Facebook hesabımızı və Facebook Ads hesabımızı hazırlamalıyıq. Əgər sizin əvvəlcədən bir Facebook hesabınız varsa, yəni köhnə Facebook hesabınız varsa, birazdan göstərəcəyim yöntəmlə Ads hesabınızı açıb hazır saxlaya bilərsiniz. Yox, əgər əvvəlki bir Facebook hesabınız yoxdursa və yaxud ətrafda heç kimdən tapa bilmirsinizsə, sizə yeni Facebook hesabı açmaq lazım olacaq ki, bu da biraz daha uzun prosesdir. Bunun üçün niyə ayrıca bir video çəkirəm? Çünki artıq Facebookda reklam vermək əvvəlki qədər asan deyil, ona görə də əvvəlcədən bu problemləri həll etmək lazımdır ki, irəlidə scale eləməyə çalışanda, məhsul yoxlayanda, reklamlar çıxanda bizim hər hansı bir Facebook tərəfdə problemimiz olmasın. Dediyim kimi, əgər köhnə bir Facebook hesabınız varsa, İndi göstərəcəyim yöntəmlə ads hesabı açacaqsınız. Əgər yoxdursa, yeni bir Facebook hesabı açmaq lazımdır ki, həmin Facebook hesabını da isitmə dediyimiz prosesdə keçirəcəyik. Bu isitmə prosesi Facebook hesabının daxilində müxtəlif paylaşımlar eləmək, fərqli-fərqli qruplara daxil olmaq, oradakı paylaşmaları bəyənmək, insanlara dostluq atmaq və s. kimi özünü göstərmiş olur. İndi isə gəlin keçə görə yeni açdığımız Facebook hesabını necə isidə bilərik? Deməli, Facebook hesabını isitməyin məntiqi əslində həmin hesabın gerçək hesab olduğunu Facebooka bildirməkdir və yaxud sübut eləməkdir. İlk növbədə etməli olduğunuz nələr var? Əgər yeni hesab açmışsınızsa, profiliniz hissəsindən həmin hesabı maksimum şəkildə doldurmağınız lazımdır. Yəni, hesabın haqqında hissəsi və yaxud digər önəmli olan hissələr, hətta hobbilər hissəsi, hər şeyi bütün detallar lazım şəkildə doldurmalıdır. Üstəlik, özünüzə aid olan bir profil şəkli bura yerləşdirilməlidir. Əgər istəmirsinizsə ki, bütün məlumatlarınızı bura qeyd edəsiniz, fərqli məlumatlar yazsaz da olar. Məsələn, hobbiləriniz hissəsində, keçmişiniz hissəsində fərqli şeylər yazsaz da olar, amma bunların dolu olmağı yaxşıdır. Paylaşımlar eləməyiniz yaxşıdır. Bunlar tək özünüzün paylaşacağınız paylaşımlar olmaya bilər, fərqli insanlardan götürüb paylaşa bilərsiniz və çalışmalısınız ki, hesabınızda dostlarınız olsun. İndi isə Facebook hesabını isitmək dedikdə ilk növbədə nə edirik? Bura qruplara qatılıb həmin qruplar daxilində insanlarla əlaqə saxlamaq daxil deyil. İlk növbədə məsələn bura Shopify yazıram. Axtarışa verəndən sonra aşağı hissədə qruplar var. Həmin hissəni seçirəm və burdakı qruplara qatıla bilərəm artıq. Məsələn, bunların hamısına bir-bir qatılıram. İndi isə bunların hər hansı birinə daxil olaq, məsələn, bu səhifəyə daxil olaq, daha doğrusu qrupa daxil olaq. Aşağı hissəyə indikdə həmin insanların paylaşımlarını görürük, həmin paylaşımları bəyənirik. Məsələn, bunu da bəyənək. Tək bəyənməyə ehtiyac yoxdur, fərqli emojilərlə də bunlara cavab verə bilərsiniz. Məsələn, belə bir ürək emojisi yerləşdirək bura, daha sonra yenə bəyənək paylaşımları. Hətta buradakı insanlara follow atmanız da lazımdır. Məsələn, belə bir insan var, buna follow göndərirəm, buna da follow göndərirəm. Bəzi paylaşımlara comment də yazmağınız lazım ola bilər, ona görə də yorum hissəsinə gəlirəm. Bura bir comment yazıram. Kommentlər çox əlaqəsiz olmamalıdır, ona görə də çalışın bu yazını oxuyun və yaxud postu oxuyun, ondan sonra ona bənzər, ona əlaqəli kommentlər yazın. Beləcə bu prosesi təxminən 3-4 gün davam etdirmək lazımdır. İndi isə növbəti bir proses olaraq burada Watch hissəsinə getməliyik. Çünki Facebookun ən çox istifadə olunan hissəsi demək olar ki, Watch hissəsidir. Watch hissəsinə gələndə düz Azərbaycan segmentində o qədər lazımlı videolar yoxdur Watch hissəsində, amma bəzən önümüzə belə fərqli, maraqlı videolar çıxa bilər. Həmin videoları bəyənin və yaxud başqa bir ikonla buna qarşılıq verin. Məsələn, bu ikonu basa bilərsiniz. Yenə önünüzə çıxan videoları bəyənə bilərsiniz. Və öz hesabınızda paylaşa bilərsiniz. Buradan paylaşmaq üçün təbii ki, paylaş hissəsinə basaraq burada həm qruplarda, həm öz hesabınızda paylaşa bilirsiniz. Şimdi paylaş dedikdə ancaq özünüz görə bilərsiniz, hekayədə paylaşa bilərsiniz, Messenger-də və s. şeylərdə paylaşmanız mümkündür. Daha sonra Reels hissəsinə daxil ola bilərəm. Buradakı Reels-lər təbii ki, önümə çıxan viral Reels-lər olacaq. Bunları da bəyənə bilərəm, çevirirəm. Növbəti Reels çıxır, bunu da bəyənirəm, yenə çevirirəm.
Bunu da bəyənirəm. Hətta bəzi reislərə komment də yaza bilərsiniz. Əsas məqsəd bu profilin həqiqətən də bir real şəxs tərəfindən idarə olunduğunu göstərməkdir. Dediyim kimi bu prosesləri təxminən 3-4 gün eləməniz yaxşıdır. Çünki bu hesabınızda artıq yetərincə dostluqlar olacaq, daha sonra paylaşımlar olmuş olacaq ya da kommentlər, şərhlər və bu kimi aksiyonlar olacaq. Bu arada əgər hesabı açan zaman belə bir suspend problemi ilə qarşılaşırsınızsa, narahat olmağa ehtiyac yoxdur. Bunu Facebook demək olar hər kəsə göndərir. Ona görə də appeal deyərək öz nömrənizi ora daxil edin. Daha sonra nömrənizi daxil edildikdən sonra profil şəklinizi və s. kimi şeylər lazımdırsa onları da yükləyin və təxminən bir gün sonra hesabınızı açmış olacaqlar. İndi isə bizə lazım olan Ads hesabını qurmaq lazımdır. Bu Ads hesabı Facebook daxilində reklamları verməyimizə yarayan və həmin prosesləri idarə etmək üçün lazım olan xüsusi bir hesabdır. Dediyim kimi bu terminləri falan hər şeyi reklamlar bölümündə ətraflı öyrənəcəyik, amma əvvəlcə Ads hesabını açmaq lazımdır ki, hazır şəkildə qalsın. İndi isə Ads hesabını necə yaratmaq olar, onu göstərmək istəyirəm. Əvvəlcə buradan hesabınıza daxil olursunuz. Bizim Meta Business Suite-ə keçməyimiz lazımdır. Bu terminləri və başqa şeyləri detallı şəkildə öyrənmiş olacağıq. Ona görə də narahat olmayın. Səhifəmə daxil oluram, səhifədən Meta Business Suite-ə keçirəm. Burada özünüz fərqli səhifələr də yarada bilərsiniz. Onu irəlidə bəsləyəcəm reklamlar videosunda. Məsələn, Meta Business Suite-ə keçdim. Buradan tüm araçlar hissəsinə gəlirəm və buradan artıq olay yönəticisinə daxil olacağam. Burada önündə bu ikon olan hər hansı birini seçmək olar, mən olay yönəticisini seçirəm. İndi isə buradan tüm araçlar hissəsinə daxil oluram və burada bizim işlətmə ayarları var. İşlətmə ayarlarına daxil olduqdan sonra aşağı hissəyə endikdə önümüzə fərqli seçimlər çıxacaq. Məsələn, hesablar, veri qaynaqları, istifadəçilər və s. Buradan reklam hesablarını seçirik. Hal-hazırda bir reklam hesabınız varsa, təbii ki, burada görünmüş olacaq, amma istəsəz ekidə deyib yeni bir reklam hesabı əlavə edə bilərsiniz. Burada ekidə deyirəm və aşağıda yeni bir reklam hesabı oluşturum var. Buna basıram. Daha sonra aşağı inib burada reklam hesabına ad yazmaq lazımdır. Bunu Shopify olaraq yazsanız daha yaxşı olar, çünki digər reklam hesabları varsa onlara qarışmasın. Saat dilimini reklam çıxacağımız ölkənin və yaxud şəhərin saat dilimini qoymaq lazımdır. Biz Türkiyəyə reklam çıxacağıq deyə burada İstanbul seçməyimiz lazımdır. Buradan İstanbulu seçirəm. Daha sonra para birimini də təbii ki, reklam çıxacağımız ölkənin büdcəsini seçmək lazımdır. Daha doğrusu, valyutasını seçmək lazımdır. Buradan da aşağı inirəm. Türkiyə lirəsi, Türk lirəsi olaraq seçirəm. Və irəli dedikdə artıq həmin hesabı öz hesabım üzərinə artırmış oluram. Yəni, işlətmə hesabım üzərinə artırmış oluram. Oluşdur deyirəm və hal-hazırda reklam hesabım yaradılmış olur. Daha sonra buradan özümüzü seçirik, öz profilimizi və tam kontrol deyərək bütün kontrolları özümüzə vermiş oluruq və davam elədikdə ödəmə bilgiləri artırmaq lazımdır. Burada ödəmə bilgilərini artıranda çox önəmli bir nöqtə var. Əgər əvvəl Facebook hesablarınız olubsa, reklam hesablarınız olubsa və həmin hesablarda qısıtlanma və s. kimi problemlər yaşanıbsa, orada olan ödəmə bilgilərini, məlumatlarını, kartları bura artırmaq olmaz. Çünki əks təqdirdə bu hesabınız da bloklana və yaxud suspend ola bilər. Ona görə də bura kartınızı yazanda çalışın ki, yeni kart olsun və yaxud başqa digər hesablarda istifadə olmamış bir kart olsun ki, bu kimi problemlərlə qarşılaşmayasınız. Banka və kredi kartı seçili olduğu halda burada ileri deyirik və burada kartın üzərindəki adı, soyadı, kart nömrəsini, ay, il və güvənlik kodunu yazırıq. Və qeyd etdikdən sonra da bizim kartımız ödəmə yöntəmi olaraq bura artılmış olacaq. Və beləcə irəlidə reklamları verəcəyimiz reklam hesabında yaratmış olacaq. Beləcə daha bir bölümün sonuna gəlmiş olduq. Əgər tələsənlər varsa narahat olmayın. Bir aydan daha az bir müddətə bütün bölümləri hazırlamış və bitirmiş olacaq. Zaten əsas vaxt tapanan şeylər bu ilk başlayış məsələlərdir. Onlardan sonrası rahatdır. Hələ isə gözləmədə qalın, təlimin növbəti bölümündə görüşərik.